herkəsə bugün sizin çox istədiyiniz bir videonu hazırlamaq istəyirəm. Hansı ki, makyaj məhsulları alışverişidir. Uzun zamandır bu videonu çəkmək istəyirdim, lakin aldıqlarım yığıldıqca, çoxaldıqca daha maraqlı olacaq düşündüm. Odur ki, başlayaq. Uzun video olsun istəmirəm, sizi bezdirmək istəmirəm. Qısa-qısa məlumatlar verəcəm. Məhsul incələməsi və s. bunlar hamısı blogumda olur. Bu sadəcə aldığı məhsulları göstərmək və onlar barədə qısa məlumat vermək olacaq. İlk öncə göz kölgələri paletindən danışmaq istəyirəm. İlk öncə Zaiva'dan Kakao Blend. Bunu mənə Dreamy Corner səhifəsi hədiyə eləyib. İçində çox gözəl rənglər var. Gündəlik rəngləri sevirsinizsə, çox yaxşı, uğurlu paletdir. Rəng verməsi də çox gözəldir, sizə göstərəcəm. İçindəki rənglər də əladır. Qiyməti də çox uyğundur, mən bildiyim qədərilə. Daha sonra isə Morphe Brush firmasının belə bir paletini əldə etdim. Bunu isə Makeup Time 2014 səhifəsindən almışam, Əsmərdən. Rəng verməsi çox gözəldir və mən bu, əslində, göz kölgəsi paleti bunu həm də o məqsədlə aldım ki, test edim, rəng verməsini və s. bilim. Rəng verməsi çox gözəldir. Bəzi rənglər sanki krem teksturalıdır. Azərbaycana göndərişi var və əgər sifariş edə bilmirsinizsə, aşağıda Əsmərin də, Dreamy Corner'ın da, Makeup Time 2014'ün də, Dreamy Corner'ın da Instagram linklərini qoyacam. Onlardan sifariş edə bilərsiniz. Instagramda göstərmişdim, hamısını Instagramda göstərmişəm. Lakin bu bildiyiniz kimi sevdiyim Armani Maestro tonal kremidir. Bunun bitişi biraz mattdır, yəni ki, üzə parlaqlıq vermir, üzdə təbii qalır. Örtücülüyü çox deyil, lakin yetərincədir. Klinikdən Beyond Perfecting Foundation Plus Concealer. Bu, deməli, həm concealerdə, həm də foundation. O, örtücülüyü çox yüksəkdir. Bugün də bu makyajda da istifadə etmişəm. Daha sonra isə concealer almışam. MAC-dan Plonger, bu var idi mənə. Sadəcə məndə NC20 rəngi idi. İndi isə NW15 rəngini almışam. Bu daha açıq rəngdir. Məni gəlir ki, bu mənə daha çox uyur. Daha sonra isə iki toz məhsulundan danışmaq istəyirəm. Biri Hourglass-dan Lightning Powder-dir. Hansı ki, mən ümumiyyətlə kirşanı istifadə etməyi sevmirəm o qədər də. Çünki dərim qurudur və bu kirşan daha da qurudur. Lakin bu kirşanı rəngi yoxdur və çox yüngüldür. Göz altımı sabitləmək üçün və s. istifadə edirəm. Bir də ağır bir hiss yaratmır. Pudra hissi, kirşan hissi yaratmır. Daha sonra isə Anastasia Beverly Hills-dən bu highlighter-ı aldım. Bu highlighter-ın adı So Hollywood-dur. Qızılı rəngdədir. Bugün də istifadə etmişəm. Bu makyajı yeni videosuna baxanda görəcəksiniz ki, bundan istifadə etmişəm. Bunu da Əsmərdən əldə etmişəm. Makeup Time 2014. Isatora-dan Big Bold Mascara əldə etmişəm. Bunu çoxdan əldə etmişəm, heç göstərməmişəm. Bir dəfə almışam, narazı qalmışam. Sonra elə tərəflədilər, yenidən getdim, aldım. Bilmirəm, razı qalacam, qalmayacam. Daha sonra isə Dior-dan belə bir gel kod almışam. Dırnaq boyasını çəkdikdən sonra bunu üzərindən çəkirəm. Dırnaq boyasını uzun müddət qalmasına kömək olur. Hələ dəqiq bilmirəm, çünki dünən istifadə etmişəm. Dodaq boyası əldə etmişəm bu qədər. Bilmirəm necə oldu. Bildiyiniz kimi Colourpop firması bu aralar yaman çox eşidirik və görürük. Odur ki, mən də alıb yoxlamaq istədim. Hər şeyi alıb yoxlamaq istəyirəm. Bu liquid matte rəngləri aldım Colourpop-dan. Birinci çəkdikdə liquid olur. Daha sonra isə dodaqda quruyur və mat bir effekt yaradır. Aldığım rənglər midi, sallow, ən sevdiyim, koala, daha sonra trap, bir də guess. Colourpop-dan aldığım dodaq boyalarının hamısını swatch eləyəcəm, ayrıca bir video hazırlayacam. Bu cür creamy dodaq boyalarını da əldə etdim. Bunların isə rəngi Fetch, Cake, Frida və Punky. Daha sonra isə Elf-dən bu iki mat dodaq qələmlərini, dodaq boyalarını Əsmər mənə hədiyə eləyib. Elf-i doğrudan da sınamaq istəyirdim, çox yaxşıdır. Hal-hazırda dodağımda Berry Sorbet rəngidir, hansı ki dodağımdadır. Əsmərə burada çox sağ ol deyirəm hədiyəsinə görə.
almağa dəyər. Yəni ki, keyfiyyəti yaxşıdır. Və baxım kremlərinə keçmək istəyirəm. Hansı ki, Kiehl's-dan əldə etmişəm. Kiehl's-ın bu kremi barədə bloqumda ətraflı var. Bütün dərilər üçün nəzərdə tutulub. Bunu mən doğrudan da üz yuma geli olaraq çox sevirəm. Clarisonic-dan istifadə edirəm və dərimi nə qurudur, nə başqa bir his buraxır. Doğrudan da dərimin təmizləndiyini hiss edirəm bu gellə, üz yuma geli ilə. Göz ətrafı krem, Kiehl's-dan avokadolu belə bir göz ətrafı krem. Bir şey var ki, bunu almamışdan öncə nəzərdə tutun. Makyaj həvəskarı Ayşən, yəni bu kremin mənfi cəhətini dedi ki, yəni ki, gözünün altında yağ dənəcikləri əmələ gəlib. Ona görə də çox çəkməyin. Bunu da yeni əldə etmişəm. Nəmləndirici krem. Hansı ki, doğrudan da üzü çox yaxşı nəmləndirir. Bunu barədə ətraflı bloqumda yazmaq istəyirəm. Üzü çox yaxşı nəmləndirir. Adətən nəmləndirici kremlər yapışqan bir his buraxır. Lakin Kiehl's-ın bu məhsulu yapışqan bir his buraxmır. Çox yumuşaqdır və çox bəyəndim. Bilmirəm, video yaxşı alınacaq ya yox, amma hər halda istəyirəm ki, bu videonu montaj eləyim və sizlərə təqdim edeyim, çünki çox yoruldum danışarkən. Ümid edirəm ki, yararlı bir video oldu. Hər hansı bir məhsullar barədə, hər hansı bir sualınız olsa, hansı barədəsə ətraflı yazmağımı istəsəniz, məlumat verməyimi istəsəniz, aşağıda kommentlərdə qeyd edin və videonu bəyənsəniz, like düyməsini sıxın. Belə videolar tez-tez olsun deyirsinizsə, yenə də like düyməsini sıxın. Hər bir halda like düyməsini sıxırsın. Belə bu qədər, mənə gəlir ki, çox danışdım. Hələlik. Növbəti videolarda görüşənə dək.